Ermənistan xarici işlər nazirliyinin Yuxarı Azərbaycan tərəfinin açtığı atəş nəticəsində erməni hərbçisinin həlak olması ilə bağlı ittihiamları nəksləndiririk. 2023-cü il 4 dekabr tarixli açıqlamasını qətiyyətlə rədd edirik. Bu fikirlər sözgədən açıqlamaya dair Azərbaycan xarici işlər nazirliyinin şərhində yer alıb. Bildirilib ki, Azərbaycan Müdafiə Nazirliyi qeyd edilən dezinformasiya xarakterli iftira dolu iddianı təkzib edib və Ermənistan tərəfinin yaydığı məlumatın həqiqətə uyğun olmadığını bəyan edib. Ermənistan tərəfinin bu yalan açıqlaması silahlı qüvvələrində baş verən özbaşınalığı və hərzməzliyi örtbasdır etmək niyyəti daşıyır. Sülh sazişi üzrə təkliflərinin 70 gündən artıq müddətdə yobadan, Ermənistan tərəfi indi də bu cür pozcu açıqlamaları ilə normallaşma prosesinin perspektivlərinə xələl gətirir. Ermənistan tərəfi bu kimi açıqlamalarla həmçinin sərhəd bölgələrində süni gərginlik yaratmaq və üçüncü dövlətlərin diqqətini cəlb etmək məqsədi güdür, deyə Xarici İşlər Nazirliyinin şərhində vurğulanıb. Azərbaycan öz tərəfindən post-münaqişə mərhələsində sülh və quruculuk səylərini davam etdirəcək və bu prosesə qarşı yönələn hər hansı addımların qarşısını qətiyyətlə alacaqdır.